Mən etiraz edirəm cənab prezident bu çıxarışa. Mən etiraz edirəm cənab Fikrət Məmmədov bu çıxarışa. Səadət Məcidova evinin 2014-cü ildə Rüstəmov qardaşları tərəfindən əlindən alındığını deyir. Səadət xanım məhkəməyə müraciət etsə də hakimlərin sifarişə qərar verdiyini deyərək Ali Məhkəmənin önündə təkbaşına etiraz aksiyası keçirib. O deyir ki, Azərbaycanda hüquqları bərpa olunmasa xarici ölkələrin səfirliklərindən sanacaq istəyəcək. 2014-cü ildə qanunsuz şəkildə mənə məxsus olan mülkü Rüstəmov qardaşları tərəfindən saxta dublikat çıxarışla əlimdən alınıb. Kimdir Rüstəmov qardaşları? Rüstəmov qardaşları cinayətkar kriminal dəstənin üzvləridir. Mənimlə bərabər 26 nəfərin mülkün elə bir şey saxta sənədlə, banka qoymaqla, müxtəlif yollarla əllərindən alıblar. Sizi necə aldadıblar? Elə bir ki, sənədin əsli məndə olduğu halda adam gedir Dövlət Əmlak Komitəsinin əməkdaşlarına əl bir olur. Abşeron BTS-indən, Abşeron BİS-dən, JAK-indən, sonra bir növrə notariusla əl bir olur. Saxta dublikat çıxardılır. Saxta dublikatı satır Bayramov Dilqəmə. Bayramov Dilqəmə satdığı dövrdə, deməli, evin ünvanını saxtalaşdırır. Evin ünvanını. Mənim aldığım mülk Abşeron rayonu, Xırdalan şəhəri Mirzə İbrahimov küçəsi döngə 2-10-12-də yerləşsə də deməli, dublikat çıxarışda, bunun çəkin zəhmət olmasa, dublikat çıxarışda göstərilir ki, deməli, Xırdalan şəhəri Mirzə İbrahimov döngə 1-12. Döngə 1-12-nin də deməli, qanlı mülkiyyətçisi var Cəfər və Samara, o 6 nəfər ailə üzvünə orada qeydiyyatdadır. Mənim aldığım ev isə döngə 2 ev 13-də yerləşir. Hazırda tələbiniz nədir? Hazır tələbim odur ki, 2014-cü ildən bəri deməli, eyni tərəflər eyni mülkü iş üzrə məhkəmə mübahisəsi keçirilir. 2 dəfə icra vərəqəsi almışam. Azərbaycan Respublikası adından 2 dəfə icra vərəqəsi almışam. İcra vərəqəm yerinə getirilməyib. Rami Abşeron İcra və Probasiya İdarəsinin rəisi Ramin Məmmədov tərəfindən 2 dəfə eyni vaxtda icra vərəqəsi verilib. Hazırda, deməli, indiyə qədər 2014-cü ilə bugünə kimi 10 dəfə məhkəmə prosesi keçirilib. Ondan 8-i mən udmuşam. Bütün bunlara baxmayaraq, deməli, mən evimə köçürülə bilmirəm. Çünki qarşı tərəfdən, deməli, şeylər oldu, təzdiqlər olunur. Ramin Məmmədova zənglər olunur, tapşırıqlar olunur. Sumqayıt Apellyasiya Məhkəməsinin sədri Səadət Bektaşıdan, Agil Abbasovdan, Telman Quliyevin verdiyi qətnamələrdən narazıyam. Çünki mənim əlimdə bu qədər sənəd olduğu halda, çıxarışın əsl məndə olduğu halda, Abşeron bir nömrəli notariusunda bu ev hansı şəraitdə alqı-satqıya girib, bu birinci deməli, iddia tələbim. İkinci iddia tələbim ondan ibarətdir ki, deməli, bizim qeydiyyatda olmuşuq 3 nəfər ailə üzvü ilə döngə 2 ev 12-ci mənzildə mübahisə gedir. Döngə 1 ev 12-ci mənzilin üzərində qanunla satılan ev ortada yoxdur. Qarşı tərəfin əlində olan kupçadakı ev, ümumiyyətlə bu ev ortada yoxdur. Olmayan bir mənzilə Dövlət Əmlak Komitəsi çıxarış verib. Necə olmayan bir mənzildir? Elə bir ki, ünvan olaraq Cəfər və Samaraya aiddir bu ünvan. Amma reyestr nömrəsi mənim mülküm aiddir. O tarixdə mənim mülküm elə bir ki, alqı-satqıya gedə bilməzdi. Çünki başqa bir borç pul tələbinə dair bu mülkün üzərində, bu reyestr nömrəli mülkün üzərində həbs qərardadı olub. Qanun vericilə belə bir şey yoxdur ki, üzərində həbs qərardadı olan mülk özgəninkiləşdirilsin. Hakimlər saxta sənədə hüquqi qiymət verirlər. Mən etiraz edirəm cənab prezident bu çıxarışa. Mən etiraz edirəm cənab Fikrət Məmmədov bu çıxarışa. Hakimlər saxtakarlığa yol verilir. Mənim hüququm təmin olunmur. Mənim haqqıma girilir. İllərdir mən artıq yorulmuşam məhkəmə qapılarında. Vəkillərə ödəniş eləməkdən yorulmuşam. Psixoloji travmalı alıram. Ona görə ki, hakimlərə bu qədər sənədi, hələ bir bu qədər də evdə var. Bu qədər sənədi təqdim edirəm. Sənədin əslinin məndə olduğunu sübut edirəm. Bizim orada qeydiyyatımız olub. O tarixdə bu mülkün üzərində, bu reyestr nömrəli mülk üzərində həbs qərardadı olub. Hansı şəraitdə Abşeron bir nömrəli notariusu, Abşeron 4 saylı JAK-in rəisi forma 1 verilib, forma 2 verilib. Hansı da ki, üzərində həbs qərardadı olan mülkə necə forma 2 verirlər ki, bu üzərində bu özgələnkiləşdirə bilsin. Və yaxud da bizim qeydiyyatda olduğumuz mülk.
bizim razılığımız olmadan, ne de dönce birdeki ünvanda olan ailenin, Zəfər olan ailesinin razılığı olmadan hansı şəraitdə bu notarius algısı haqqıya gedir? Xahiş edirəm, Fikrət Məmmədov, sədirlik etdiyiniz Məhkəmə Hüquqi Şurasının hakimləri yetəri qədər qanun pozğunluğuna yol verirlər, konstitusiyanın qanunlarına əməl eləmirlər, mənim hüquqlarım pozulur, mübarizəmi davam etdirəcəm, əks halda digər ölkələrin səfirliklərindən sığınacaq istəyirəm. Çünki mənim yaşadığım bir ölkədə mənim hüquqlarım pozulursa, mən bu ölkədə nəyə yaşayım, nəyə bu ölkənin vətəndaşı olum? Sonunda bizi dinləyən Kanal 13 və digər kanalın verilişlərinə baxan tamaşaçılardan xahiş edirəm ki, deməli, Rüstəmov Hümbət, Rüstəmov məktəb qardaşlarından, İmişli rayonundan olan qayyumun əməllərindən zərər çəkən vətəndaşlar, baxdığınız bu YouTube kanalının vətəndaşlarına, əməkdaşlarına müraciət eləsin. Bir sonraki qurban siz olmayasınız mənim kimi. Məqsədim bu məsələni ictimailəşdirmədə odur ki, haqlarınızı tələb edin, hüquqlarınızın qorunması barədə etirazlarınızı bildirin. Azərbaycan bizim torpağımızdır, biz bu ölkənin vətəndaşıyıq. İcazə verməyin ki, burada hüquqlarınız hansısa 5-6 hakimin vəzifəsindən istifadə etməklə, kimisə zəngi ilə, kimisə tapşırıq ilə öz vəzifə səlahiyyətlərini qeyri-qanunsuz yerinə yetirsinlər.